UEFA Konferans Ligasında mübarizə qoşulan digər komandalarımızdan biri isə paytaxtın Zireh klubu idi. Və mən deyərdim ki, püşk atmada heç də bəxti gətirmədi. Buna kör püşk deyirlər. Xüsusilə Avro kuboklarda müəyyən təcrübəsi olan İsrail Maqqabi komandası ilə qarşılaşdı paytaxt klubu. Əslində rəqib daha təcrübəli, daha Zirəyə nisbətən daha üst səviyyədə olan oyunculardan qurulu bir heyətə malik idi. Yəni oyunçu fərdi şəkildə müqayisə apardıqda da, yəni keyfiyyət olaraq çox üstün idi. Bunu açıq şəkildə etiraf etmək lazımdır. Rəşad Sadıqovun isə debüt maçı idi. Baş məşqçi kimi Avro kuboklarda. Hər halda o da istəyərdi ki, yəni bu debütü qələbə ilə başlasın, amma püşk atmadan sonra da yəni hiss olunurdu ki, bu istər istəməz Rəşad Sadıqovun da keyfini pozub bu püşk atma. Amma bütün bunlara baxmayaraq Zirə necə deyərlər meydançanın özünə aid olan hissəsində qapanmadı, əks hücumlara üstünlük vermədi, daha çox sərt futbola üstünlük vermədi. Yəni, oyununu oynatmağa çalışdı, amma oyunun ilk, mən deyərdim, haradasa 5-6-cı dəqiqəsindən etibarən artıq Maqqabi oyunda üstünlüyü ələ keçirməyə başladı. Oyunun tempini istədiyi qədər yüksəltdi, istədiyi vaxt aşağı salırdı. Oyunun müəyyən bölümləri vardı ki, topu verirdi Zirəyə. Zirə oynayırdı. Zirəni toplu və topsuz oyunlarda Zirənin futbolçuları çox qaçırtdılar. Bu da müəyyən yorğunluğa səbəb oldu. Müəyyən epizodlar oldu ki, zonaları bağladılar və Zirənin bir Rəşad Sadıqovun komandası qısa ötürmələrə üstünlük verərək anidən xüsusilə cinahda müdafiənin arxasına atılan toplarla, xüsusilə cinahdan hücuma qoşulmalarla xatirimizdədir. Yəni, Premier Ligadakı qarşılaşmalarda da bunun şahidi olmuşuq. Və zonaları yaxşı bağladılar, Zirənin cinahlardan hücum qurmasına və müdafiənin arxasına top atmağa imkan vermədilər. Yəni, bir sözlə, Maqqabi tempi artırdı, istədiyi vaxt tempi indirdi, qeyd etdiyim kimi. Və xüsusilə Zirədə o tətbiq edilən pressing və Zirənin sağ və sol stoperlərlə həmin cinah müdafiəçilər arasında mövqe sığortalamasında müəyyən problemlər yaşadığını şahid olduq. Müdafiəçilər arasında balans pozuldu, hansı ki, kün zərbəsindən sonra üçüncü qolu gördük. Yəni, orada yəni, istədiyi kimi ram ilə etdi topu və üçüncü qolu vurdu Maqqabili futbolcu. Dayaq yarı müdafiəsi çox önəmli bir mövqedir futbolda. Bəzən stoperlərdən oyunu qurmaq istəyirsən, amma o pressing nəticəsində müdafiəçini topu oyuna daxil etmədə müəyyən problemlər yaşayır. Bu zaman dayaq yarı müdafiəçi üçüncü stoper kimi arxaya çəkilərək topu oyuna daxil etməyə çalışır. Bu istərsəm, Coşqun Diniyevin üzərində həmin o qarşılaşmada çox işləyirdi, amma onun da lazımsız top saxlamaları nəticədə itirməsi və hücumda komanda top əldə etdiyində belə hücumda çoxala bilməməsi və boş zonların yaranmasında müəyyən problemlər yaşandı və xüsusilə onu qeyd edək ki, birinci, ikinci, üçüncü zonalar arasında məsafə çox idi. Yəni, bu da komandanı çox yordu. Toplu və topsuz oyunlarda fiziki yorğunluq özünü göstərməyə başladı. Çünki bəzi oyunlarda topun dalınca daha çox qaçmağa başladı Zirəli futbolçular. Yəni, oyun planından demək olar ki, təmiz çıxdılar. Amma bütün bunlara baxmayaraq, hər halda səfərdə ən azından yenə də Rəşad Sadıqovun komandası öz futbolunu oynamağa çalışacaq. Və bu da Zirənin heyətində yer alan gənc oyunçular üçün, xüsusilə bir neçə gənc oyunçu var və Avrokubok təcrübəsi olmayan və yaxud da az olan futbolçular da var ki, onlar üçün də böyük bir təcrübə oldu.